Reala baxırsınız, hazırda biz bir sayılı şəhər poliklinikasındayıq. Bilirsiniz ki, artıq 18 yaşına yuxarı şəxslər də könüllü sürətdə peyvənd olunurlar. Hazırda bayram günlərinin olmasına baxmayaraq, həmçinin də hava o qədər də əlverişli deyil. Lakin yenə də peyvənd olunmaq üçün gələnlər var. Ümumilikdə poliklinikaların vəziyyəti barədə ilə, ələxüsusda bir nömrəli poliklinikanın hazır ki, peyvəndləmə prosesində vəziyyəti barədə ilə poliklinikanın baş həkimi rəhbəri bizə məlumat verəcək. Kübrə xanım, xoş gördük. Bu ana qədər vəziyyət necədir? 18 yaşından yuxarıların intensivliyi necədir gəlməkləri peyvənd üçün? Bugün ilk gündür ki, 18 yaşından yuxarı əhali arasında vaksinasiya başlayıb. Şükür Allaha, yaxşıdır. 63 nəfərdən də artıq adam peyvəndləməyə gəlib. Düzdür, bunların içərisində təkrarı gələnlər də var. Lakin 18 yaşından yuxarı şəxslər arasında vaksinasiya pis getmir. Düzdür, yəqin ki, bayram deməli günlərinin olmağı, ondan da əlavə havanın biraz temperaturunun aşağı düşməsinin təsiri olaraq bizdə bu günləri aktivliyi bir balaca əvvəlki günlərə nisbətən azalıb. Ancaq yenə də işçilərimiz, səhiyyə işçiləri əhali ilə deməli əlaqə saxlayaraq onları aktiv olaraq peyvəndləməyə dəvət eləyirlər. Kübrə xanım, ölkəmizdə peyvənd üçün seçim var artıq. Poliklinikada necədir seçim, insanlar ən çox hansına üstünlük verirlər? Ümumiyyətlə, yəni ən çox hansı yaş qrupu seçimə gedir, yəni seçmək istəyir peyvəndi? Bilirsiniz, biraz cavan əhali arasında Sinovac yox, Çinin vaksinlə münasibətdən nisbətən onlar Pfizer istəyirlər, Astra istəyirlər və Sputnik-ə meyilli olurlar. Ancaq ki, yaşlılar arasında Sinovac-a meyilli daha çoxdur. Yəqin ki, o əvvəlki yanvar ayından bu yana ki, biz vaksinasiya aparırıq. O vaksinasiya vaxtı heç bir fəsadın olmamağı bir balaca insanlar ürəyində, deməli, insanların ürəyində deməli, ürəkli əmələ gəlib ki, onlar Sinovac istəyirlər. Bir də soruşaq elə əks təsir demişkən, onunla bağlı nə deyə bilərsiniz? Əks təsirlə nə rastlaşırsınız? Hələ ki, bizdə heç bir əks təsir olmayıb. Elə bir insanlarımız olmayıb. Çünki ümumiyyətlə vaxt peyvəndin əks təsiri olan şəxslərdə onların xroniki xəstəliklərin olmağı da əsas səbəb. Ona görə bir az xroniki xəstəliklərinin yaz vaxtıdır, fəsadlaşan, deməli baş qaldıran bir dövründə bir az fikir verməli. Çünki ümumi müalicə aparılmadan, ümumiyyətlə yaz, payız aylarında xroniki xəstəliyi olanlar öz xəstəliklərinə uyğun müalicələrini aparmalıdırlar ki, müqavimətləri yüksəlsin və ümumiyyətlə xəstəliklərə qarşı müqavimət yüksək olanda elə koronavirusla mübarizədə də daha yaxşı olur. Ancaq ki, bizim bir balaca bu koronavirus epidemiyasının olmağı insanlar arasında öz xəstəliklərini yaddan çıxardırlar. Elə deyirlər ki, koronavirus, koronavirus. Ölümə səbəb əsas xroniki xəstəliklərin baş qaldırmağıdır, onların kəskinləşməsidir. Təşəkkür edirik, Kübrə xanım, uğurlar arzulayırıq sizə. Biz bir saylı poliklinikadan sizə xəbər verməyə çalışdıq vaksinasiya prosesi haqqında. Bugündən etibarən artıq 18 yaşından yuxarı şəxslərdə könüllü sürətdə peyvənd olunurlar. Kübrə xanımın da vurguladığı kimi peyvəndləmə prosesində əks göstərişlər hələ ki ciddi şəkildə rastlaşmayıblar və o da məsləhət gördü ki, koronavirusla paralel olaraq xroniki xəstəliyi olan insanlar da ələxüsusda yaz dövründə səhhətlərinə ciddi yanaşsınlar, müalicələrini aparmış olsunlar. Hələlik bizdən bu qədər, xəbər olan tələbatınızı real ödəyin.